Bir daha nəzərə çatdırılır ki, qanunsuz saxladığı odlu silahı, döyüş sursatını, partlayıcı maddələri könüllü surətdə təhvil verən şəxs, əgər həmin əşyaları cinayət törətməkdə istifadə etməyibsə, məsuliyyətdən azad edilir. Odlu silahın, döyüş sursatının qanunsuz saxlanılması, satılması və s. barədə hüquq mühafizə orqanlarında məlumat verən şəxslər isə apar o silahı təhvil ver. Atanın da ruhu şad olar. Ana, axı bəs atam... Danışma, sus. Elə indi apar, təhvil ver, qayıt. Yaxşı, ana.